Hörmətli izləyicilər, İsmaillı rayonunun Hacıətəmli kənd sakinləri Bepitovlar ailəsi redaksiyamıza müraciət ediblər. Kənd ərazisində yerləşən Monolit şirkətinin onlara qarşı həyata keçirdiyi qanunsuzluqlardan bəhs edirlər. Qeyd edirlər ki, ailənin başçısı, mərhum ataları, yəni Qələm Bepitovanın həyat yoldaşı, övladlarını köçürdüyü zaman 2004-cü ildə öz dayısı, doğma dayısına torpağı bir müddət aldığı pulun müqabilində istifadə etmək üçün verib. Aradan 18 il vaxt keçib, artılamasına torpaq istifadə olunubdur. Bu müddət ərzində mərhumun dayısı da dünyasını dəyişib və onun kürəkəni həmin torpaqlardan istifadə edib. Ancaq günlərin bir günü həmin torpaqları qaytarmaq üçün tələb edəndə torpaqların həmin şirkətə satıldığını qeyd edib və qeyd edib ki, ediblər ki, sizin öz ailəniz bunu razılığını verib. Ailə bunu qətiyyən rədd edir. Bunlar daşınmaz əmlakın reyestr xidmətindən arayışda götürüblər, arxivdən sənəddə götürüblər, çıxarışlar da götürüblər ki, bu torpaqlar bu ailəni qeyd edilən Bepitovlar ailəsinə məxsusdur. Hətta köçürdükləri qızın da payını ayırıblar, onun da ayrıca çıxarışını çıxardıblar və maneətlə bağlı hər hansı bir fakt ortalığa çıxmayıb. Sonradan Manal şirkəti olaraq məhkəməyə verib və məhkəmə prosesində qarşı tərəfin, yəni şirkətin əlində heç bir sənəd sübut olmadan, ailənin bütün sənədləri, sübutları torpağına bağlı əlində olduğu halda hakim işin icraatını həyata keçirdən İlqar Hüseynov Manal şirkətinin lehinə qərar qəbul edibdir. Eləcə də bu ailəni qarşı Manal şirkətinin təqdim etdiyi sənədlər tamamilə saxtadır. Ailənin imza, onlar ailənin adına danışırlar ki, siz imza atmışsınız, həmin imzalar onlara məxsus deyil. Ancaq Ədliyyə Nazirliyinin xətşinaslıq ekspertisa idarəsi qərar verib ki, biz bunu aydınlaşdıra bilmədik ki, imzalar kimə məxsusdur, çox gülməli bir absurd qərar qəbul ediblər. Ümumiyyətlə, nəyə görə Manal şirkətinin adı hallanır burada? Ona görə ki, Manal şirkəti Ədliyyə Naziri Fikrət Məmmədov məxsusdur. Və buna görə də hakimlərə ciddi şəkildə tapşırılıb ki, qərar Manal şirkətinin lehinə verilməlidir. Ailənin bütün sənədləri yerindədir. Çox acınacaqlı bir haldır ki, məhkəmə belə absurd qərar verir. Hakim prosesdən qabaq ailənin diqqətinə çatdırıb ki, torpaqlar sizə məxsusdur, ancaq mən bacarmaram sizin xeyrinizə qərar vermək, çünki bu mənim vəzifəmə vidalaşmağıma gətirib çıxarda bilər. Və digər tərəfdən İsmaili Notarusu da qanunsuz əməlləri var burada. Heç bir ailə, qarşı tərəflər iştirak etmədən, onların iştirak olmadan sənədləri imzalaması prosesi var burada, ehtimal olunur. Manal şirkətinin hazırladığı, təqdim etdiyi sənədlərin saxtakarlığı göz qabağındadır. Ailəni, torpağın ailəyə məxsus olması ilə bağlı təqdim edilən sənədlərin fakt dəqiq olduğu göz qabağındadır. Və digər tərəfdən, əgər bu Manal şirkətinə məxsusdursa, bu ərazi niyə üzümlüyə düşmür? Kodun da səhv yazıblar torpağın. Kodda göstərilən yer üzümlüklərə düşür, ancaq faktiki torpağın olduğu yer isə tamamilə üzümlüklərdən xeyli aralı düşür. Yəni, bu ondan xəbər verir ki, şirkətin özünün xəbəri yoxdur ki, onun bu ərazidə torpağı var ya yoxdur. Sadəcə olaraq, məqsəd burada vətəndaşların mülkünü əlindən almaqdır. Və qeyd edək ki, bu şirkətin arxasında bəli, Ədliyyə Naziri dayandığına görə istədikləri qanunsuzluqları edirlər. Fakt bu ailəyə qarşı göstərilən bu hərəkət bir daha onu göstərir ki, Azərbaycanda müstəqil hakim, məhkəmə hakimiyyəti yoxdur. Yalnız Ədliyyə Nazirliyinin göstərişi ilə hərəkət edir və hakimlərin verdiyi qərar da tam açıq şəkildə, tam çılpaqlığı ilə haqsızlığı ortalığa qoyur və hakimlərə təzyiq olunduğunu göstərir ki, hakimlərə məhz Ədliyyə Nazirliyindən təzyiq olunub ki, ailənin deyil, Manal şirkətinin xeyrinə qərar verilsin. Ailə artıq birinci instansiya məhkəməsini keçib, indi apellyasiya deməli şikayətinə hazırlaşır. Biz də deməli dövlət qurumlarına rəsmi şəkildə müraciət edirik, həm də xahiş edirik ki, bu məsələlərdə diqqətli olsunlar. Bir Azərbaycanlı ailəsinin hüquqlarını pozmasınlar, onları Azərbaycan dövlətindən, dövlətçiliyindən narazı salmasınlar, insanlarda ölkəsinə qarşı ümitsizlik yaratmasınlar. Bunlar yol verilməzdir. Çünki hazırki dönəmdə hesab edirik ki, bütün bunlar hamısı Azərbaycan dövlətinin mənafeyinə beynəlxalq arenada xələl gətirir. Əgər
hansısa bir şirkətin arxasında güclü bir əl durursa, nazir durursa, lap deyək ki, elə Fikrət Məmmədovun özü durursa, bu işdə o demək deyil ki, onun dediyi olmalıdır. Qanun aliliyi hər kəsə aiddir. Qanun hər kəsdən, hər kəsin iradəsindən üstündür. Ancaq görünən budur ki, hazırda Fikrət Məmmədov, Ədliyyə Naziri Fikrət Məmmədov cənablarının iradəsi qanunla yüksəkdə durur. Biz də öz etirazımı bildiririk və gördüyünüz bu sənədlər Manar şirkətinin hazırladığı saxta sənədlərdir və burada İsmail rayon notariat kontorunun rəisi Abdullah müəllim də məsuliyyət daşıyır hesab edirik ki və digər məsələlər də imzalarda saxtadır və xəzinəçilik idarəsi də. Təşəkkür edirik, videonu bəyənin və Buyurun, özünüzü təqdim edin, ünvanınız, adınız, familiyanız. İsmail rayonu Həcətamlı kənd sakini Beybutova qələm Məhəmməd qızı. Buyurun, probleminizi deyin. Mənim problemim odur ki, 2004-cü ildə qızımın toyu ərəfəsində, sentyabr ayında. Biz torpaqlarımızı, yoldaşım torpaqlarımızı verdi dayısına, Şərifov Sabir. Borcumuz vardı. Qız köçürdürdük, pul almışdıq. Borca görə verdi ki, bir 5-6 yerindənsə əksin, axır öz əlimizə pul gəlincə. Kasıb adamlar idik. Sonradan özləri əkdi kürəkəni ilə. Kim idi kürəkəni? Qubadov İzzət kürəkəni. Bəli. İndi də, indiyə kimi, 17-18 ildir, indiyə kimi İzzət əkir. Qubadov İzzət əkir. Torpaqlarımızın axtını, sənədini istədik. Neçə yoldaşım rəhmətə gedəndən sonra torpağımızın sənədini istədik. Vermədilər, itib dedi. Neçə ildir dallarınca gəzirdik, vermədi sənədləri. Sonra biz də getdik rayondan, sənədlərimizi düzəltdik. Torpaq reyestr xidmətindən? Reyestr xidmətindən. Düzəltdik doğru, sənədlərimizi götürdük. Deməli, 17 ildir. Bu İzzət torpağımızı əkir, becərir. Bir dənə nə kompensasiya vermir bizə, nə bilim, nə heç nə də bir köməklik eləmir. Köməklik eləmir, biz də götürdük torpaqlarımızı, sənədlərimizi düzəldib götürdük. Qızımın payını özünə verdim. İki oğlum, bir də mən torpaqlarım özümüzdədir. Neçə hektardır orada? Torpaq nə qədərdir? 2 hektar 49 sudur. Yəni, arxivdə sənədlər sizin adınızaydı və heç bir problem olmadan sizin torpaq aktınızı verdilər. Sonradan siz qızınızın payını da ayırdıb, torpağı, bütün sənədləri düzəltdiniz. Bəli. Həmin o sənəd düzəltmə vaxtı, həmin torpağın İzzət Qubadova deyə bilərlər ki, satılıbdır, deyə bilərlər ki, məsələn, Manalı şirkətinə satılıb, bunu sübut edəcək hansısa bir sənəd ortalığa çıxdı mı? Kimsə orada sizə dedi mi ki, bu torpaq başqa şirkətindir, kimindir? Xeyr. Zaten mənim adım kompüterə saldılar. Adım gələn kimi torpağımın xəritəsi gəldi. Bəli. Torpağımın xəritəsi gəldi. Sənədlər lap asanca düzəltdi, verdi kağızları əlimə. Ondan sonra mən də torpağımı götürdüm. Şumun zadını elədim, əkmişəm. Bu dəqiqə əkmişəm. Amma məhkəməyə verdi İzzətlə Monolit şirkəti. Monolit şirkəti mən bilmirdim ki, İzzət bizim imzamız olmadan Monolitə verib. Torpağınızı sizin imzanız olmadan Monolitə satıb hansısa şey? Satıblar, satıb Monolitə verib. Sonra məhkəmə kağızı gəldi bizə, biz nə bilmirdik ki, belə bir şey var. Məhkəmədən kağız gəldi. Getdik iki dəfə, məhkəmə oldu. İki dəfə. Mən də tələb elədim ki, mənim sənədim, mənim imzam olmadan bu monolitə bu torpağımızı nəyə görə verib? İmzamı tələb elədim. İmza zada göndərdi ekspertə. Ədliyyə Nazirliyinin xətşünası idarəsi. Göndərdilər. Bizim imzamız yoxdur. Elə də gəldi ki, imzalar düz gəlmir. Bəli. İmzalar düz gəlmir. Məhkəmə də bizə elə onu dedi, İlqar Hüseynov. Bəli. Dedi ki, bəs
sen imzalarımız düz gelmiş. Neye göre bu İlgar Hüseynov qanunsuz hərəkət elədi də. Yəni Manalit şirkətinin xeyrinə qərar verdi. Qərar verdi, bəli. Yaxşı, bu torpaqların satılması, əgər torpaq satılıbsa Manalit şirkətinə, bəs bunu sübut edən sənəd olmalıdır. Bax notarial qaydasında həll olmalıdır məsələ. Deyək ki 36 aydan çox saxlamama şərtindən bu torpağı Manalit şirkəti özəlləşdirməli idi. Bununla bağlı hansısa bir sənəd var ortada? Bununla heç bir sənəd yoxdur. Xətlər də, imzalar da, imzalar sənəd yoxdur, imzalar da nə sizə nə övladlarınıza məxsus deyil. Xeyr, xeyr. Sadəcə mənim uşaqlarım da həddi buluğa çatmış biri Naxçıvanda vayenidə işləyirdi, biri Bakıda şəhərdə işləyirdi, qızım da ərə gedirdi, da nişanlı idi. Bəli. Toy oldu. Yəni sizin xəbəriniz olmadan sizin əvəzinizə imza atıblar. Bəli, bəli. Ədliyyə Nazirliyinin Xətkinaslıq İdarəsi də bunu aydınlaşdıra bilmir. Sadəcə məlumat verib ki, imzaları aydınlaşdıra bilmədi. Ancaq bunlara baxmayaraq yenə hakim, bunu özü etiraf etsə də İlqar Hüseynov hakim, ancaq Manat şirkətinin xeyrinə, lehinə qərar qəbul edib. Bəli. Nəyə görə sizcə bu niyə belədir? Nə məsələdir bu? Qanunsuzluğa yol verdi İlqar Hüseynov. Xeyr. Çox, nə bilmə, belə agresiv yanaşdı da, heç sifətimizə baxmadı, nə tərdiyim. Sözünü deyib qaçdı. Bilirdi ki, nahaqdan zad eləyir də. Bəs o şirkət kimindir, kim dayanır ki, o şirkətin arxasında? O şirkətin dağında zad bu, Ədliyyə Nazirliyi. O şirkət Ədliyyə Nazirliyinə baxır. Ədliyyə Nazirliyinin şirkətidir. Bəli. Nazirin özünün, yoxsa adı hallanır, yoxsa Nazirliyin orada? Siz məhkəmənin qərarını hələ ki almamışsınız da İsmail Rəhim məhkəməsi. Xeyr. 29-cu tarixində olub da. Apellyasiya vermək məqsədiniz, fikriniz var da yəqin ki. Əlbəttə ki. Sizin torpağınızda kodu da səhv yazıblar da, kadastr kodunu da səhv yazıblar. Torpaq göstərir başqa ərazini, üzümlüyü göstərir, ancaq siz başqa yerdə həkimsiniz. Manar şirkətində bundan xəbəri yoxdur, ancaq iddiaçı kimi çıxış edir sizə qarşı. Bəli, o bizim torpağımızın həndəvərində üzüm zadı yoxdur. Bəli. Üzüm bağı yoxdur. Onu da belə çıxır ki, sadəcə olaraq həmin adı çəkilən şəxslər, İzzət Qubadov və sailər, onlar həmin torpağı əkiblər, bugün əllərindən çıxır deyənə Manar şirkətini ayağa qaldırırlar sizin üzərinizə. Əlbəttə. Siz kimə müraciət etmək istərdiniz burdan? Kimə müraciət edirsiniz bax hüquqlarınıza görə? Adiyyatlı orqanlar bizə köməkli eləsin. Ki mən torpaqlarımı geri alım. Uşaqlarımın boğazını mən kəsə bilmərəm. Neçə ildir özləri həkimlər? İzzət həkim neçə ildir?